Salam izləyicilər. Bugün sizə bir maraqlı məsələnin tənliyin həllini göstərəcəyəm. Tənlik belədir. 3x plus 1 vurulsun 4x plus 1 vurulsun 6x plus 1 vurulsun 12x plus 1 bərabərdir 5 tənliyinin həlli aşağıdakı şəkildədir. Mənfi pi, p plus i vurulsun kökdə küp bölünsün r. Burada p sadə ədəd, q və r müsbət tam ədədlərdir. I kompleks xəyali vahiddir. Kök adda mənfi 1'dir. P plus Q plus R cəmini tapın. Əslində mən bu tənliyi həll edəndə bu tənliyin 4 dənə həlli alındı. 2 dənə həqiqi kök, 2 dənə də qoşma kompleks kök. Yəni tənliyin 4 dənə köküdür. Yəni məsələn şərtində burada bir səhvlik var. Olmalı idi ki, tənliyin həllərindən biri aşağıdakı şəkildədir. Yəni 4 dənə olduğuna görə bu 4 həldən biri aşağıdakı şəkildədir. İndi keçəyin məsələnin tənliyin həllinə baxağın. Tənliyi köçürdəyin. 3x plus 1 vurulsun 4x plus 1 vurulsun 6x plus 1 vurulsun 12x plus 1 bərabərdir 5'ə. Biz əvvəl belə eləyək. Əvvəl hər tərəfi 4'ə vuraq. Onda sağ tərəfdə 4'ə vuraram. 4'ə vuraram. Sonra hər tərəfi 3'ə vuraq. Yəni sağ tərəfdə, sol tərəfdə 3'ə vuraq. Hər tərəfi 2'yə vuraq. Aha. İndi hər tərəfi 4'ə vuranda birinci mötərəzənin üçün 4'ə vururam. Alınır 12x plus 4. İkincini 3'ə vururam. Alınır 12x plus 3. Üçüncünü 2'ye vururam, alınır 12x plus 2. Vurulsun 12x plus 1. Bərabərdir 120'ye. İndi burada belə eləyək. 12x plus 1'i bir t ilə əvəz edək. Onda birinci mötərəzənin içərisində alınacaq t plus 3. İkinci mötərəzədə alınacaq, ikinci vuruqda t plus 2. Üçüncüdə t plus 1. Sonuncu isə hələ t'dir. Burada birinci vuruqla dördüncünü vuraq. Yəni t plus 3'ü t'yə vuraq. Eləyər t kvadratı plus 3t. İkinci ilə də üçüncü vuruqları, mötərəzələri bir-birinə vuraq. Onlar da bir-birinə vurub açanda alınacaq t kvadratı plus 3t plus 2 bərabərdir 120'ye. İndi burada yeni bir əvəzləmə edək. Belə eləyək. T kvadratı plus 3t'ni başqa bir dəyişənlə əvəz edək. Məsələn, bir a dəyişəni ilə əvəz edək. Onda alınar a vurulsun a plus 2 bərabərdir 120'ye. Yəni burada 120'dir. Bu tənliyi həll edəndə kvadrat tənlikdir. Yəni sadə bir kvadrat tənlikdir. Köklərdən birinin 10, digər kökünün isə mənfi 12 olduğu alınır. Bu ədədləri qoyaq yerinə. Bax, burada A-nın yerinə bir dəfə 10 qoyaq, bir dəfə mənfi 12 qoyaq. Alınır t kvadratı plus 3t bərabərdir 10'a. Bir də t kvadratı plus 3t bərabərdir mənfi 12'ye. T kvadratı plus 3t minus 10 yenidən kvadrat tənliyi alındı. Bərabər 0. Bunda köklərinin birinin 2, digərinin isə mənfi 5 olduğunu taparıq. O zaman elə ikinci tənliyə indi sonra baxarıq. İndi t'nin bu qiymətlərini gətirək, bax burada yuxarıda qoyaq yerinə. Yəni t'nin yerinə 1, yuxarıda 2 qoyaq, bir də mənfi 5 qoyaq. T'nin yerinə 2 qoysaq 12x plus 1 bərabərdir 2'yə, bir də 12x plus 1 bərabərdir mənfi 5'ə. Buradan x bərabərdir 12'də 1 alınar. Bir kök tapıldı, həqiqi köktür bu. İkinci kök isə mənfi 2'də 1 alınar. İndi keçirik digər tənliyi həll etməyə. T kvadratı plus 3t plus 12 bərabərdir 0. Bunun diskriminantı mənfi 39 edər.
Onda belə yazmaq olar. 39 i'nin kvadratı. Çünki i kvadratı mənfi 1'dir. 39'a vuranda mənfi 39 edir. O zaman kökləri cəmin düsturuna görə T1 T2 nəyə bərabərdir? T1 T2 bərabərdir mənfi B plus minus kökün altında diskriminat bölünsün 2A'ya. Mənfi 3 plus minus kökün altında diskriminat. Bu da eləyəcək i kvadratından i çıxarsaq kök. Mənfi 3 plus minus i vur kökdə 39 bölünsün 2'ye. Onda T1 bərabərdir. T1 bərabərdir. Mənfi 3 minus i kökdə 39 bölünsün 2'ye. T2 bərabərdir. Mənfi 3 plus i kökdə 39 bölünsün 2'ye. İndi T'nin bu qiymətləri yenə aparıb yuxarıda qoyuruq yerinə. Yuxarıda qoyuruq yerinə. Onda yazarıq ki 12x plus 1 bərabərdir. Mənfi 3 minus i kökdə 39 bölünsün 2'ye. Buradan biri bu tərəfə keçirsək, nə qalar? 12x bərabərdir. Yəni 2'dəki çıxacaqsan da, buradan 1 çıxanda 2'dəki çıxacaqsan, sürətdə mənfi 5 alınır. Mənfi 5 çıxılsın i kökdə 39 bölü 2, sonra hər tərəfin 12'yə bölsəm, x bərabər alınar. X bərabər alınar. Mənfi 5 çıxılsın i kökdə 39 böl 24'ə. Eyni qayda bu T'nin ikinci qiymətini də aparıb yuxarıda qoysam yerinə, alınar ki 12x plus 1 bərabərdir. Mənfi 3 plus i kökdə 39 bölünsün 2'ye. Hər tərəfdən 1 çıxsam, yəni bu 1'i keçirdirəm bu tərəfə. 1 çıxsam burada, yəni 2'dəkini çıxıram. Sürətdə mənfi 5 alınar. Mənfi 5 plus i kökdə 39 və 12'yə bölsəm, x bərabərdir. Mənfi 5 plus i kökdə 39 bölünsün 24'ə. Biz artıq 4 dənə kök tapmışıq. 3-cü kök, bu da 4-cü kök. Tapmışıq. İndi baxaq görək, bu köklərdən hansı bizim verilən məsələdə şərtində verilən kökə bənzəyir. Təbii ki, tapdığımız bu 4-cü kök verilən kökə oxşayır. O zaman burada deyir ki, P sadə ədəddir. Deməli, P'nin yerində olar 5. Baxın burada. P'nin yerində olar 5. Onda P'nin yerində 5'dirsə, Q neçə edər? Q edər 39. Yerdəki məxrəcdəki ədəddir 24'dür. Məsələdə də bunların cəmini soruşur. P plus Q plus R cəmini soruşur. Bunları da toplayaq. P plus Q plus R bərabərdir 5 üstəgəl 39 üstəgəl 24. Cavab 68 olar.